İzleyiciler. Bu videoda müəllim hazırlıq mərkəzi, yəni MHM-nin keçirdiyi sınaqlardan ikinciyə aid fizika suallarının izahını verəcəm. Sınaq 40 sualdan ibarətdir. Bu, müəllimlərin işə qəbul imtahanı üçün hazırlaşan müdavimlərə, həmçinin də abituriyentlərə təkrar üçün çox faydalı olacaq bir videodur. Ona görə də həm 10-cu, 11-ci sinif abituriyentlər, yəni təkrar etmək məqsədilə, həm də ki, İşə qəbul imtahanına hazırlaşan və yaxud sertifikasiya imtahanına hazırlaşan müəllimlər bu izahı mütləq izləsin. Və sizə məsləhətim, əgər testin PDF-i sizdə yoxdursa, videonu saxlayaraq mənlə bərabər işləyə bilərsiniz. Məsələn, birinci sualdır, eyni həcmli cisimlər maye içərisində şəkildəki kimi tarazlıqdadır. Sualda deyir ki, X cisminin həcminin yarısı maye içərisində olduğuna görə cisimlərə təsir edən arximet qüvvələrin nisbətini tap. Yəni videonu saxlayaraq həll etməyə çalışın. Əgər sonra mən yazdıqdan sonra yaza bilməsəniz yoxlaya bilərsiniz. Və yaxud başqa bir üsulla bəlkə həll edəmsiniz. İlk sualdan başlayırıq. Bizdən fx bölünsün, fy istəyir. Yəni x-ə təsir edən arximetin, y-ə təsir edən arximetin nisbəti. Y tamamilə batdığına görə və burada deyir ki, eyni həcmlidir. Yəni biz vx bərabərdir, vy yazaq. Deməli, y-ə təsir edən arximetin, fy-i tapsaq, Roma'yı VY vurulsun Z. Çünki Arximed'in Roma'yı ve cisim Z üstü var. Ama X'in yarısı battığına göre FX'i tapanda Roma'yı ve batan vurulsun J'di. Roma'yı yeni saxlayıram yerinde ve batanın yerine VX bölünsün 2 vurulsun J. VX de VY'e beraber olduğu için elə FX bölünsün FY beraberdir. V x 2 de bir vx çünkü batan hissesi yarısıdır. Bölünsün vy'dir. Onda 2 de bir vx'i saxlayıram yerinde. Vy'in yerine yazıram vx çünkü bunlar beraberdir. Nisbet bize verir 2 de 1. Yani x'in yarısı battığına göre x'e təsir edən arximet y'e təsir edəndən 2 defa azdır. X'i hesaplayanda yarısı battığına göre Roma'yı ve batan C düsturunu işlettik. Y'i tapanda ise birbaşa demeli Roma'yı ve cisim C düsturunu işlettik. Cevap 2'de 1. A variantı. İkinci sual. Çekilere nəzərə alınmayan bloklardan qurulan şəkildəki sistem F qüvvəsi kütləsi 600 kilogram olan P cisimini sabit sürətlə qaldırır. Buna əsasən F qüvvəsinin qiymətini tapın. Burada bloklara baxsaq, 1 ve 2 tərpənən blok var. 2 dənə tərpənən blok varsa sistem 4 dəfə qazanc verir. Ona görə F bərabərdir. MJ bölünsün 4'tür. Burada çünki yüksək bağlanan iplərə baxsaq, 2, 3, 4. 4 dənə ipdən asılıb. 4 dəfə qazanc verir. MJ bölək 4'tür. 600 vurulsun 10 bölünsün 4. 6000'i 4'e böləndə cavab olur 1500 Newton. Beyefendi. Üçüncü sual. Yer kürəsi və ay şəkildəki koordinatlarda olduğu zaman ay yeri F1, yer isə ayı F2 qüvvəsi ilə cəzb edir. Əgər yerin kütləsinin 2 dəfə böyük, ayın kütləsi 2 dəfə kiçik olsaydı, F1, F2 necə dəyişərdi? Öncə biz ay və yer arasındakı cazibə qüvvəsinə tapsaq, yəni baxsaq, burada F1 bərabərdir F2. Bu Newton'un 3-cü qanununa görədir. Təsir əks təsirə bərabərdir. Bu da bərabərdir. J vurulsun, M yer vurulsun, M ay bölünsün, R kvadratı. R aralarındakı məsafədir. Yəni məsafənin kvadratıdır. Yuxarıda yazdığımız ümumdünya cazibə qanunun düsturudur. İndi bu başlanğıcda F1 və F2-dir. Fikir verirsiniz F1, F2-yə bərabərdir. Yenə qeyd edirəm, bu Newton'un 3-cü qanununa görədir. Təsir əks təsirə bərabərdir. Əgər biz F1 bərabər F2-ni sonra yenə yazırıq. Bura ştirik yazıram. Yəni bu artıq məsafə kütlə dəyişdikdən sonradır. J saxlayırıq yerində. Yerin kütləsi 2 dəfə böyük. Yəni 2M yer. Ayın kütləsi 2 dəfə kiçik. M ay bölünsün. 2 bölünsün R kvadratı. İkilər ixtisarcından da yenə eyni ifadə alınır. Yəni yenə J, M yer vuraq. M ay bölünsün. R kvadratı alınır. Bu səbəbdən də F1 və F2 ikisi də dəyişməz.
Və ən əsası, qüvvələri ona görə bərabər götürdük ki, təsir əks təsirə bərabərdir. Və dəyişməmə səbəbi odur ki, ümumdünya cazibə qanunundan kütlələr hasilə düz mütənasibdir. Birinin kütləsi 2 dəfə artıb, o birisinin kütləsi 2 dəfə azaldığına görə hasil dəyişmədi. Sabit qaldı yəni. Dördüncü sual. Birinci halda tarazlıqda olan 400 qram kütləli cismə, ikinci halda təsirdən Arximed qüvvəsini və ipdə gərilmə qüvvəsini təyin edir. Burada cavabda gərilmə qüvvəsini verib, ola bilər sual silinib, yəni biz gərilməni tapacağıq. Öncə birinci hala baxırıq. Birinci halda cisim üzdüyünə görə F Arximed 1 bərabərdir MJ, çünki üzərkən Arximed MJ ilə tapılır. Bu da 0,4 vurulsun 10 bərabərdir 4 Newton. Yəni birinci halda cismə təsir edən Arximed qüvvəsi 4 Newtondur. Və cismin batan hissəsinə baxsaq, 3/2 ikisi batır. O zaman yazırıq ki, 3/2-yə 3/2 2 vurulsun. Deməli, daha doğrusu 3/2-yə 2 uyğun olan tənasül kimi baxsaq, 4 Newtondursa, ikinci şəkildə tam batıb, 1-ə uyğun olan x-dir. Biz də buradan x-i tapanda x bərabərdir 4 vurulsun 2-də 3, cavab olur 6 Newton. Ya da belə fikirləşə bilərik. Əgər 2 dənə hissəsinə təsir edən Arximed qüvvəsi, yəni 2 dənə V-yə, hər hissəni V götürsək, 2 V-yə təsir edən 4 Newtondursa, 3 V-yə təsir edən 6 Newton olacaq. Deməli, ikinci halda cisim tam batdığına görə cismə təsir edən Arximed qüvvəsi 6 Newtondur. Ağırlıq qüvvəsi bilirik ki, MJ ilə tapılır və hər zaman aşağıya yönəlib 4 Newtondur. Gərilməni tapanda T bərabərdir. Arximed çıxılsın MJ. 6-dan da 4-ün çıxsaq cavab alır 2 Newton. Deməli, birinci şəkildə cismin 3-də 2-si hissəsi batdığına görə biz 3-də 2-yə təsir edən Arximedi MJ ilə tapdıq. Bu 4 Newtondur, çünki üzür. Suya daxil edəndə, əgər 3-də 2-yə 4 Newton təsir edirsə, tam cismə təsir edən 6 Newton olacaq. Arximed 6, ağırlıq 4-dür. Gərilməni də tapanda böyükdən kiçiyi çıxdıq. 6-dan 4-ü çıxırıq, 2 Newton. D variantı. Beşinci sual. Kütləsi 4 kg olan şəkildə cisim səth arasında sürtünmə misalı 0,5-dir. Cisim üfüqlə 37 dərəcə bucaq altında təsir edən F qüvvəsinin cisim hərəkətə başlayarsa, aldığı təcil neçə metr bölə saniyə kvadratı olar. Burada qüvvə bucaq altında verildiyinə görə qüvvəni iki toplanana ayırırıq. Bir hissəsi irəli dartır, buna Fx deyəcəyik. Bir hissəsi yuxarı dartır, buna Fy deyirik. Və Fx-i tapsaq, Fx bərabərdir F vurulsun kosinus alfa, yəni 40 vurulsun kosinus 37-ni verib 0,8. Cavab olur 32. Fx 32-dir. Fy-i tapsaq, Fy bərabərdir F sinüs alfa. Bu da 40 vurulsun 0,6. Cavab olur 24. Və burada dartırlı oynayan, yəni cismi irəli dartan Fx-dir. Ona görə yazırıq F dartı bərabərdir Fx. Bu da bərabərdir 32 Newton. Bu qalsın yerində. Sürtünmə qüvvəsini tapsaq, F sürtünmə bərabərdir mü vurulsun n-dir. Bu da bərabərdir mü vurulsun mj çıxılsın Fy. Çünki yadınızdadırsa deyirdik, cismin üzərindən dartanda reaksiya qüvvəsi azalır. Burada da Fy yuxarı dartdığına görə reaksiya azalacaq. Müsü 0,5-dir, vurulsun mj kütləsi 4 kg-dır. 4 ona vurulur 40, çıxılsın Fy-i tapmışıq 24. 40-dan 24-ün çıxanda 16 qalır, 16-nı 0,5-ə vuranda cavab olur 8 Newton. Cismə təsir edən dartı qüvvəsi 32, sürtünmə qüvvəsi isə 8 Newtondur. Təcili tapanda A bərabərdir. F dartı çıxılsın, F sürtünmə bölünsün, M-dir. F dartının yerinə Fx-i yazırıq, yəni 32 çıxılsın, F sürtünmə 8 bölünsün 4. 32-dən 8-in çıxdıq 24, 24 4-ə böldük 6 metr bölək saniyə kvadratı. Topluda da buna uyğun bir sual var. B variantı. 6-cı sual. Eyni 1 və 2 qablarında A və B mayələri qoyulduqda şəkildəki formaları alırlar. Buna əsasən aşağıdakı fikirlərdən hansıları doğrudur? Deməli, bu mayə səthlərinə baxsaq, birinci mayənin səthi qabarıqdır, ikinci mayənin səthi çöküqdür. Biz heç sualın verilənlərinə baxmadan buna yazırıq isladan maye,
Ha, özür dilerim. Islatmayan. Islatmayan onda sertlik abarı olur. Ya da buradaki bucağa baksaq. Kör bucaqdır. Kör bucaq olan da ıslatmayandır. B qabındakı nəsə yazırıq ıslatan. Və bunun kənar bucağına baxsaq iti bucaqdır. Və birinci qabda FMM, yəni maye molekulları arasında cazibə qüvvəsi böyükdür MB-dən. Buna görə ıslatmır. İkinci qabda FMM kiçikdir MB-dən. Yəni maye bərk böyük olduğuna görə ikinci ıslatandır. Birincidə isə maye böyük olduğu üçün ıslatmayandır. Üzür istəyirəm. İndi biz bunlardan istifadə edək, doğru variantları seçəcəyik. Birinci, amayesin öz molekul arasındakı cazibə qüvvəsi öz molekullarla bərk arasındakı cazibə qüvvəsindən böyükdür. Bu doğrudur. Çünki A mayesi ıslatmayandır. Sonra B mayesi qabı A mayesindən daha çox ısladır. Bu da doğrudur. Çünki B mayesi ısladan mayedir. Üçüncü, A mayesinin sərti gərilmə qüvvəsi B mayesindəkindən böyükdür. A'nın səthi gəlmə qüvvəsi B-dən daha böyükdür. Bu da doğrudur. Çünki ona görə qabarıq, yəni səthi gərilmiş formada, qabarıq formada saxlayır. Cavab 1, 2 və 3-dür. Yəni hər üçü doğrudur. Burada variantlar görünmür. Növbəti səhifədədir. 1, 2 və 3 cavab Y variantıdır. Sonra 7-ci sual. Eyni koordinatdan düz xəttlər kitə başlayan K və L cisimlərinin sürət zaman qrafikləri verilmişdir. Buna əsasən aşağıdakılardan hansı doğrudur? Birinci, biz bu qrafik üçün heç verilənlərə baxmadan bir şey yadda saxlayaq ki, sürət qrafikləri verilibsə, qrafik kəsişənə qədər, yəni 0-2T aralığında məsafə artır. Aralarındakı məsafə artır. 2T-də məsafə maksimum olur. Və 2T-dən sonrakı, yəni kəsişəndən sonrakı hissədə 2T-dən 4T-yə qədər məsafə azalır. Toplumda da bu tip suallar var. Keçən ildə buna aid bir sual, daha doğrusu 2019-da qəbula düşmüşdü. Yadınızda qalsın, sürət qrafiki verilibsə, hansı formada olur olsun, qrafiklər kəsişənə qədər aralarındakı məsafə artır. Kəsişəndə maksimum olur, sonra isə başlayır azalmağa. İndi bura baxırıq. Cisim 2T anında görüşürlər. Bu yanlışdır. Çünki görüşəndə koordinatlar eyni olur. Sürətlər yox. 2T və 4T zaman aralığında cisimlər bir-birinə yaxınlaşırlar. Deməli, 2T və 4T zaman aralığında cisimlər bir-birinə yaxınlaşır. Doğrudur. Kəsişəndən sonra bir-birinə yaxınlaşırlar. 0-4T zaman aralığında cisimlər əks istiqamətdə hərəkət edirlər. Yanlışdır. Çünki burada hərəkətə baxsaq, birinci ya da ki buna L deyək. L bərabər yavaşlayandır. Amma x ox istiqamətində. K bərabər yeyinləşəndir. Bu da x ox istiqamətində. Hər ikisi eyni istiqamətdə gedir. Sadəcə biri yeyinləşən, digəri yavaşlayan hərəkət edir. Cavab yalnız 2-dir. Burada da biraz testdə problem olub. Yəni B variantıdır. Nasıl variantdan çox siz deməli sualın həllinə diqqət edin. Yəni yalnız B variantı doğru oldu. İki nöqtəsində görüşməyiblər. Ona görə A nöqtəsi ola bilməz. Yenə deyirəm, görüşəndə koordinatlar eyni olur. Sadəcə sürətləri kəsişəndən sonra aralarındakı məsafə azalır. Yəni bir-birinə yaxınlaşırlar. Ona görə 2 doğrudur. 3 isə doğru deyil. Çünki 3 də deyir, əks istiqamətlərdə hərəkət edirdilər. 8-ci sual. Eyni həcm bölməli qablar K qabındakı şəkildə kiçik qədər maye vardır. Yəni burada bu hissəyə qədər maye ilə doludur, deyək ki. Burada şəkildə maye səviyyəsi görünmür. Ona görə mən bu hissəni götürdüm. Şəkil 1. İki, və şəkil 3-də qoyduqda mayelərin qabın dibinə yaratdığı təzyiqləri müqayisə edin. Mayenin yaratdığı təzyiq hidrostatik təzyiqdir. Yəni püstür Roje H-dır. Fikir verirsə, maye sütunun hündürlüyü ilə düz asılıdır. Buradakı mayeyə baxsanız, bir qabında 3 kubu doldurub. Ona görə 2 qabına tökəndə maye bu qədər hissəni dolduracaq. Yəni hər kubun hündürlüyünü H götürsək, birinci də hündürlük 2H-dır. İkinci də hündürlük H-dır. Üçüncü də isə yuxarıdakını yarıya qədər dolduracaq. Ona görə üçüncüyə deyə bilərik 2,5H.
Və hansının hündürlüyü çoxdursa, onun təzyiqi də çoxdur. Yəni P3 böyükdür. P1-dən o da böyükdür P2-dən. Çünki H3 mayıstın hündürlüyü böyükdür H1-dən, o da böyükdür H2-dən. Qabın aşağı hissəsinə qədər dar olarsa, ora tökülən mayın hündürlüyü o qədər çox olar. Cavab oldu 3 böyükdür 1-dən, o da böyükdür 2-dən. Yəni D variantı. Dokuzuncu sual. K, L və M maddələrinin ərimə və qaynama temperaturları verilmişdir. Buna əsasən 25 dərəcə temperaturda hansı maddə qaz halında olar? Qaz halına keçmək, yəni qaynamaya aiddir. Mayedən qaza keçiddir. Ona görə bura baxırıq. 25 dərəcə hansının qaynama temperaturu 25-dən kiçik olarsa, yəni T qaynama kiçikdir, 25 olmalıdır ki, 25-də artıq qaz halında olsun. Buna da uyğun olan yalnız K maddəsidir. Məsələn, L və M-in qaynama temperaturu 25-dən böyükdür. Ona görə hələ 25-də bunlar maye halında olacaq. Cavab yalnız K-dır, yəni A variantıdır. Onuncu sual. Bərabər təzyiqli hərəkətdən cismin yolun başlanğıcında sürəti 7, sonunda isə 1-dir. Cismin yolun ortasında ani sürəti neçə metr bölə saniyə olduğunu tapın. Bərabər təzyiqlidir. Biz öncə S-in düsturunu yazırıq. S bərabərdir. V0-ın kvadratı çıxılsın. V kvadratı bölünsün 2A. Biz V0-ı yerinə qoysaq. 7-nin kvadratı 49. Çıxılsın 1-in kvadratı 1 bölünsün 2A. Bu bərabərdir S-dir. Və buradan alırıq 2AS bərabərdir 48. 49-dan 1-in çıxdıq. AS bərabərdir 24. Bu qalsın istifadə edəcəyik. Biz ortasında, yolun ortası dediyinə görə düsturu belə yazacağın S bölünsün 2 bərabərdir. V0-ın kvadratı çıxılsın V kvadratı bölünsün 2A. Yenə çarpaz vursaq 2AS bərabərdir 2 vurulsun V0-ın kvadratı çıxaq V kvadratı. İki tərəfdən ixtisar aparsaq AS bərabərdir V0 7-dir kvadratı 9 çıxılsın V-nin kvadratına. Buradan V kvadratı bərabərdir 49 çıxılsın AS, yəni 24. Buradan da V kvadratı bərabərdir 49-dan 24 çıxırıq, 25. V də bərabərdir 5. Deməli, ortada sürəti, yolun ortasında sürəti, ani sürəti 5 metr bölə saniyə olmuşdur. Fikir verdinizsə, S-in V kvadratı minus V0-ın kvadratı bölə 2A düsturundan öncə tapdıq ki, AS bərabərdir 48-dir. Sonra ortası dediyinə görə S bölü 2 üçün həmin düsturu yazdıq və düsturda tərəf-tərəfə vuranda 2 AS bərabərdir bu ifadəni aldıq. İkilərə aparandan sonra AS bərabərdir 49 çıx V kvadratıdır. Və V kvadratını tapanda 49-dan 24-ün çıxdıq 25. Bu da verir 5. Cavab Y variantı. 11-ci sual. Su donduğu zaman onun temperaturu və daxil enerjisi necə dəyişir? Su donursa, donma prosesində, ərimə prosesində temperatur dəyişməz. Temperatur dəyişmir, amma donursa daxili enerjisi azalır. Çünki donma mayedən bərkə keçiddir, yəni sudan buza keçir. Bu da bərk halın daxili enerjisi daha az olduğuna görə oradan istilik ayrılır. Yadınızda qalsın ki, donma prosesində, ərimə prosesində, qaynamada və buxarlanmada, ümumiyyətcə aqreqat hal dəyişməsində temperatur və kinetik enerji dəyişmir. Ona görə bu prosesdə temperatur dəyişməz, amma daxili enerji azalır. Onun üçün sual. İfüqə bıçaq altında atılmış cisim hərəkət müddəti boyunca ən kiçik sürəti 20 20 metr bölə saniyə olur. İfüqə bıçaq altında atılmış cismin hərəkət müddəti boyunca ən kiçik sürəti 20 metr bölə saniyə olur. Cisim maksimal hündürlüyə 3 saniyə çıxdığına görə yer səthindən atıldığı nöqtə ilə düşdüyü nöqtə arasında məsafə neçə metr olur? Yəni uçuş məsafəsini istəyir. Ümumiyyətcə üfüqə bucaqda atılma abituriyent qəbuluna düşmür. Yəni
dimin qəbulundan çıxarılıb, amma müəllimlərin işə qəbul imtahanına düşür. Burada cisim üfüqə müəyyən bucaq altında atılıb. Sürət 2 toplanana ayrılır və bu şəkildə hərəkət edir. Burada ən yuxarı nöqtədə Vy bərabərdir 0-dır. Vx isə sabitdir. Ona görə Vx bərabərdir 20 yazırıq. Yəni sürətin ən kiçik qiyməti ilə Vx deməkdir. Hərəkət müddətində ən kiçik qiyməti budur. Çünki cisim yuxarı getdikcə burada əslində Vy və Vx var. Yuxarı getdikcə Vy azalır. Çünki Vy'in düsturu Vy bərabərdir V0 çıxılsın JT. Bizə deyir 3 saniyə çatıb. Buradan T uçuşu tapsaq, T qalxma bərabərdir 3-dür. Yəni maksimal hündürlüyə qalxma müddəti 3-dür. T uçuşu tapanda T uçuş bərabərdir 2T qalxma. Bu da bərabərdir 6. Və bizdən istədiyi bu məsafədir. Yəni LX bərabərdir suala. Ya da uçuş məsafəsi. LX-i tapanda Vx vurulsun T uçuşdur. Kəmiyyətləri yerinə yazırıq. Vx-in 20 olduğunu bilirik. Çünki ən yuxarıdakı nöqtədə yalnız Vx qalır. Bu da sürətin ən kiçik qiymətidir. Uçuş müddəti də 6 saniyədir. 20-ni də 6-ya vururuq. Cavab olur 120 metr. Və yaxud istəsəz, buradan T qalxma bərabərdir 3 olduğuna görə. T qalxma bərabərdir V0 bölə J-dir. V0, yəni V0 Y deyək bunu. Y üzrə proyeksiyası bərabərdir 30-dur. Sonra T uçuşu tapanda 2 VY bölə J-dir. Yəni 2 vurulsun 30 bölə 10, bu da 6. Gətirib altında 20-yə vursanız, yenə alasınız 120 metr. D variantı. Onun üçün sual. Şəkildə sərtlikləri verilən yayda yaranan elastik qüvvələrin nisbətini tapın. Ümumiyyətcə, yaydan yük asılıbsa, fərqi yoxdur, yaylar ardıcıl qoşulub ya paralel, yük asılıbsa elastiklik qüvvəsini mc düsturu ilə tapırıq. Hər iki yayı aşağı çəkən qüvvə eynidir. Yəni F1 bölünsün F2-ni, elə birincini də yazırıq mc bölünsün mc, nisbət verir 1. Yox, əgər uzanmaları müqayisə elə desəydi, yəni delta x1 bölünsün delta x2 desəydi, yazardı k2 bölə k1. Çünki mütləq uzanma sərtliklə tərs mütənasibdir. Amma qüvvələr eynidir, nisbət də bizə verir 1. 14. Üfüqə bucağı altında atılmış cisim 3 saniyə sonra sürətinin şaquli və üfüqi toplananı verilmişdir. 6 saniyə sonra cismin yerdən hansı hündürlükdə olar? Ümumiyyətcə, cismin yerdə olan hündürlük, buna H deyək. H bərabərdir. V0Y T çıxılsın JT kvadratı bölü 2. Bu düstur işlədirik. Öncə başlanğıcdakı V0Y, yəni Y'in başlanğıc qiymətini tapmalıyıq. Bizə deyir ki, 3 saniyə sonra buradan baxırıq V0Y 20-dir. O zaman yazırıq V0Y bərabərdir. V0Y çıxılsın, yəni başlanğıcdakı Y toplanan çıxılsın. JT bu bərabərdir 20-yə. Buradan V0Y tapanda 20 üstə gəl 3 vuraq 10. Çünki zamanı 3 verib. Cavab olur 50. Gətirib kəmiyyətləri yerinə yazsaq. Yəni Y toplananı başlanğıcda 50 olub. 50-nin kvadratı. Daha doğrusu 50 vurulsun 6 çıxılsın. 10 vurulsun 6-nın kvadratı 36 bölü 2. 50-ni 6-ya vuranda 300 çıxılsın. 362-yə böləndə 180. Cavab olur 120 metr. Cismin yerdə olan hündürlüyünü H-la tapırıq. Yəni yer dəyişmənin düsturu ilə tapırıq. V0T çıxılsın JT kvadratı bölü 2. Sadəcə üfüqə bucaq atılma olduğuna görə V0 yox, V0Y götürür. Cavab 120 metrdir. D variantı. 15-ci sual. 2 M kütləli araba 6 V-lik sabit sürətlə hərəkət edərkən M kütləli cisim 5 V sürətli arabanın içərisinə düşərək yapışır. Buna əsasən ortak kütlənin toqquşmadan sonrakı sürəti neçə V olar? Toqquşub yapışırsa artıq onun sürətinin heç bir önəmi qalmır. Yəni sürətin verir arabaya. Sadəcə aşağı verir, amma araba sağa getdiyinə görə sürətin dəyişmir. Onda biz sürət üçün bu düsturu yazırıq. M1 V1 bölünsün M1 üstəgəl M2. M1 V1 dediyimiz arabacığa aiddir. Yəni 6V vurulsun 2M bölünsün 2M-in üstə M gəldik 3M. M-lər nedir? 12V-ni 3-ə bölürük.
Cevap olur 4B. Yani arabayla cismin ikisinin bir yerde sürati olacak 4B. Yine qeyd edirəm, cisim yuxarıdan düşüb yapışdığına görə cismin sürəti, yəni impulsu nəzərə alınmır. Toqquşur, bunun üzərində dayanır. Dayandığına görə biz bu düsturdan istifadə edirik. M1 V1 bölünsün M1 üstə gəl M2. Bu da kəmiyyətləri yerinə yazanda alınır 4V. 16. En kəsiyin sayısı 5 kvadrat millimetre olan məftildən 15 kilogram kütləli yük asılmışdır. Bu yükün aşağı hissəsində əlavə olaraq 45 kilogram kütləli digər yük asılarsa, məftildə yaranan mexaniki gərginlik necə dəyişir? Biz mexaniki gərginliyin düsturunu yazsaq, sigma bərabərdir, F bölünsün, S'dir. 15 kilogram asılıbsa, 15 kilogram 150 newton deməkdir. 5 kvadrat millimetrdir, bunu da yazırıq. 5 vurulsun, 10 üstü, mənfi 6. 150'ni 5'e böləndə cavab olur 30 megapaskal. Bu başlanğıcdakı sigma 1'dir. Və sigmanın F'dən düz asılı olduğunu görürük. Burada ya da M'dən düz asılıdır. Çünki sigma bərabərdir. F bölünsün S'i, MJ bölə S də yaza bilərik. M1 bərabərdir 15 kilogramdır. M2 bərabərdir 15 üstəgəl 45'dir. Yəni 60 kilogramdır. Kütlə 4 dəfə artdığı üçün sigma da 4 dəfə artır. Yəni yazırıq sigma 2 bərabərdir 4 sigma 1'ə. 30'u vursa, yenə qeyd edirəm, kütlə 4 dəfə artdığı üçün 4 dəfə artdı. 30'u 4'ə vursa 120 megapaskal. Bizdən soruşur ki, mexaniki gərginlik necə dəyişər? Dəyişməni tapanda sigma 2 çıxılsın sigma 1. 120'dən də çıxırıq 30'u 90 megapaskal. Yəni yükün kütləsini 4 dəfə artıranda mexaniki gərginlik 4 dəfə artıb, miqdar olaraqsa 90 megapaskal artıb. A variantı. 17. Doymuş buxarın konsentrasiyasının həcmdən asılı qrafiki verilmişdir. Bu prosesə buxarın kütləsi və sıxlığı necə dəyişir? Fikir verirsə, həcm dəyişmir, yəni V bərabərdir konstantdır, amma konsentrasiya artır. Konsentrasiya artırsa, deməli temperatur artır. Çünki doymuş buxarın, burada doymuş buxar deyir, sıxlığı, təzyiqi, konsentrasiyası yalnız temperaturdan asılıdır. Temperatur artırsa, deməli burada buxarın kütləsi də artır. Həmçinin buxarın sıxlığı da artır. Sıxlığın artma səbəbi odur ki, rho n bir-biriyle düz mütənasibdir. Yəni rho bərabərdir m0 n-dir. Konsentrasiya artırsa sıxlığı artır. Və yaxud temperaturun artdığını gördüyümüz üçün rho n-in burada T'dən asılıdır. Düz oxu orada. Kvadratikdir. Hər ikisi artır. M isə düsturun yazsaq M bərabərdir rho V'dir. Həcmin sabit olduğunu bilirik. Sıxlıq artırsa, deməli, kütlə də artacaq. Qısaca, izoxor prosesdə doymuş buxarı qızdırırıqsa, burada da qızma prosesi götürdüyü, çünki konsentrasiya artdı və yaxud konsentrasiyası artırsa, həm sıxlığı, həm də doymuş buxarın kütləsi artar. 18. Burada deməli şəkildəki sistemlər tarazlıqdadır. X, Y, Z cisimlərinin yerə görə potensial enerjiləri müqayisə edir. Bloklardan adlandıraq 1, 2, 3-dür. Bilirsiniz ki, bir dənə tərpənən olan 2-dir. Bu səbəbdən oradakı yükün kütləsini 2 dəfə çox götürəcək. Yəni, X-in kütləsini M götürsək, Z-in də kütləsi M olacaq, amma Y-in kütləsi olacaq 2M. Çünki 2 dənə ipə bölünür. Hündürlüklər də verilib. O zaman biz YX-i tapsaq, YX bərabərdir MJ vurulsun H-dır. YY-i tapsaq, 2MJ vurulsun H-dır. Çünki hündürlüklər eynidir. YZ-i tapsaq, MJ vurulsun 2H-dır. Buradan müqayisə eləyəndə Y Z-ə bərabərdir və ikisi də böyükdür X-də. Əsas məsələ odur ki, hündürlüklər zaten şəkildən görünür. Əsas məsələ odur ki, tərpənən blokdan asılanın kütləsinin 2 dəfə böyükdür. Deməli, Y ilə Z-in potensial enerjiləri böyükdür, bərabərdir və böyükdür X-də. X kiçikdir, Y bərabərdir Z-ə. 19-cu sual. Eyni həcmli KLM cisimləri su içərisində iplərə bağlandığı zaman iplərdəki gərilmə qüvvəsi bura qədər su ilə doludur. Yəni tam suyun daxilindədirlər. İplərdə gərilmə qüvvəsi 3T, 2T və
T-dir. Buna əsasən cisimlərə təsir edən ağırlıq qüvvələri arasındakı münasibəti müəyyən edin. Eyni həcmli olduğuna görə cisimlərə təsir edən Arximet qüvvələri eynidir. Və bu halda gərilməni tapanda T bərabərdir MJ çıxılsın. Üzr istəyirəm, Arximet böyük olduğuna görə Arximet çıxılsın MJ-dir. Və biz məsələn TK-nı yazsaq, TK bərabərdir F Arximet çıxılsın MK vurulsun J, bu bərabərdir 3T-dir. Sonra TL-i yazsaq, F Arximet çıxılsın ML vurulsun J, bu bərabərdir 2T-dir. TM-i yazsaq, F Arximet çıxılsın MJ, bu da T-dir. Yəni hansının kütləsi və yaxud ağırlıq qüvvəsi böyükdürsə, onun gərilməsi daha az olacaq. Çünki düsturda baxsaq, gərilmə Arximet çıxılsın MJ-dir. Onsuz da bunların Arximetləri eynidir, çünki həcmləri bərabərdir. O zaman buradan ağırlıqla müqayisə eləsək, M-in ağırlığı ən çoxdur, M böyükdür L-dən, o da böyükdür K-dan. Ağırlıq qüvvəsi böyük olanın gərilməsi az olur. Ona görə M böyükdür L, o da böyükdür K. Yəni B variantı. Birinci sual. Qapalı sistem təşkil edən kürələrin mütləq qeyri-elastik toqquşmasından sonra birinci kürəciyin sürəti neçə dəfə artar? Qeyri-elastik. Biz öncə toqquşmadan sonra sürətini tapsaq, deməli V bərabərdir. M1, V1 modulda çıxılsın M2, V2 bölünsün M1 üstəgəl M2-dir. Kəmetləri yerinə yazsaq, 2-ni 4-ə vurduq, 8MV çıxılsın MV bölünsün 5M. Buradan da 7MV bölünsün 5M'dir. 7'ni 5'e bölende 1.4V. Baxırıq ki, ikisinin bir yerdə sürəti 1.4'dür. Birincinin sürəti öncə V idi. Toqquşmadan sonra 1.4V oldu. Yəni sürəti 1.4 dəfə artar. C variantı. Və yadınızda qalsın, toqquşandan sonra ikisi bir yerdə gedəcəklər. 21-ci sual. Eyni bölməli kütləsi nəzərə alınmayan çubuq ilə çəkisi P olan yük, F qüvvəsi və yerin bilinməyən dayaq vasitəsilə tarazlıqdadır. Bu sistem qüvvədən qazanc əldə etmək üçün dayaq hansı nöqtəyə qoyulmalıdır? Ümumiyyətcə, dayaq yükə nə qədər yaxın qoyulsa, o qədər dəfə qazanc əldə edərik, çünki F-in qolu artar. Məsələn, A nöqtəsində yerləşdirsəm, F-in qolu 1 olar, amma cismin qolu 3 olar, ona görə də yəni P olan yerin qolu 3 olar, qazanc verməz. Amma əgər dayağı yerləşdirsəm, C nöqtəsində, bir saniyə burada yerin dəyişəndə şəkil itir, ona görə dəyişə bilmədim. Deməli, dayağı yerləşdirsəm C nöqtəsində yükün qolu 1-dir, yəni P-nin qolu 1-dir, F-in isə qolu 3-dür. Ona görə 3F bərabərdir, P vurulsun 1, F də bərabərdir, P bölünsün 3 olar. 3 dəfə qazanc verir. Bu səbəbdən də dayağı C nöqtəsində, yalnız C nöqtəsində yerləşdirmək lazımdır. C variantıdır. Çünki əgər mən tam ortada yerləşdirsəm, yəni B-də yerləşdirsəm qazanc verməz, A-da da yerləşdirsəm qazanc verməz, daha da çətin olar. Ümumiyyətcə, momentlər qaydasına görə qüvvədə qazanc əldə etmək üçün qolu uzatmaq lazımdır. Sual 22. Temperatur 300 Kelvin olan ideal qaz 100 Kelvin qızdırdıqda sərbəst hərəkət edə bilən çəkisiz porşen yerini necə dəyişər? P bərabərdir konstantdır. Təzyiq sabitdir. Bunu biz izobar proses götürürük. Çünki burada P konusudur. Təzyiq sabitdir. İzobar prosesdə də təzyiqlə temperatur düz mütənasibdir. 100 Kelvin qızdırdıqsa T2 bərabərdir. T1 üstəgəl 100. Yəni cavab olacaq 400. O zaman V2 bölünsün V1 bərabərdir. H2 bölək H1-ə. Çünki burada həcm olaraq yalnız məsafəni genişləndirə bilər, sahəni genişləndirməz. V bərabərdir. SH-dan nəzərə aldıq bunu. Bu da bərabərdir. T2 bölünsün T1-dir. İfadədə kəmiyyətləri yerinə yazaq. H2-ni tapaq. H2 bölünsün 30.
Beraberdi. 400 bölünsün 300. Buradan da haşişi beraberdi 40 santimetre. Yani sonraki mesafe 40 olacak. Bize deyir ki, boşun yeri nece değişer? Burada sağa sürüşer. Çünkü bunu genişlendirer kızdıranda. Ve haşişi çıxar h1 kadar. Veyahut da ki 40 çıxılsın 30. Bu da beraberdi 10 santimetre sürüşer. Cevap Porsche'nin 10 santimetre sağa sürüşer. D variantı. Çünkü temperatur artırsa deməli, həcim de artmalıdır, onu genişlendirmelidir ki, təzyiq sabit kalsın. Bir üçüncü sual. En kesin sahiləri şəkildə kimi olan eyni həcim bölmeli qablarda bərabər kütləli mayələr vardır. Bunlara əsasən qablardakı, deməli, eyni həcim bölmeli qablarda bərabər kütləli mayələr vardır. Bunlara əsasən qablardakı mayələrin qabın dibinə göstərdiyi təzyiqləri müqayisə edin. Deməli, biz burada maye seviyeleri verilib, kütlələr bərabərdir. Deyək ki, birincidə 4 tane maye var. 4-4 qab, yəni 4 hissə dolub. İkincidə Y bu qədərdir. Üçüncüdə isə bu qədərdir. Kütlələri bərabərdir. Yəni MX bərabərdir. M, Y yazaq. Həcmə görə yazanda buradan X-in həcmin 4 götürək. Y-in həcmin 2. O zaman yazırıq ki, MX-in yerinə yazırıq. Rho X vurulsun 4 bərabərdir. Rho Y vurulsun 2-yə. Bu ifadədən alırıq ki, Rho Y bərabərdir 2 Rho X-ə. İkinci qabdakı mayenin sıxlığı birinciden 2 dəfə çoxdur. Sonra Z ilə müqayisə eləsək, Z-də artıq 3 dənə xətt verilib. Ona görə də yazırıq. Rho Y vurulsun 2 bərabərdir. Rho Z vurulsun 3. Çünki həcminə baxsaq, 3 damadır. Kütlələr bərabər olduğuna görə belə yazdım. Və yaxud rozeti tapsaq, rozet bərabərdir. 3-də 2 ro y. Və hidrostatik təzyiqin düsturu yazsaq, P bərabərdir. Ro J H-dir. Biz PX-i yazsaq, PX bərabərdir. Ro X vurulsun 4. 4 buradakı damaların sayıdır. Yəni 4 damadır. Vurulsun J. P 2-ni tapsaq ya da Y-i tapsaq artıq Rho Y vurulsun 2 vurulsun J. X ilə Y-in gərilməsi, üzr istəyirəm, X ilə Y-in təzyiqi eyni olacaq. Çünki biz buradan almışıq ki, PY bərabərdir 2 PX-ə gətirib yerinə yazsaq, yəni Y-in yerinə 2 Rho X yazsaq, vurulsun 2 vuraq J. Bunları da vuranda yenə verəcək 4 Rho X vurulsun J. Yuxarıdakına baxsaq PX da o formadadır. Buna görə də yazırıq PX bərabərdir PY-ə. Yəni X və Y qabında mayenin göstərdiyi təzyiq eynidir. Hündürlük baxanda X-in hündürlüyü 4-dür, Y-in hündürlüyü 2-dir, amma sıxlıq baxımından X-in sıxlığı Rho, Y-in sıxlığı isə 2 Rho'dur. Hasilin tapanda 4'ü Rho'ya vuranda da 4 Rho'ya verir. 2'ni 2 Rho'ya vuranda da 4 Rho'ya verir. Z ile demeli Y'i müqayisə eləyəndə Z ile Y'in baxsaq hündürlükləri eynidir. İkisi de 2 damadır. Ama Y'in sıxlığı daha çoxdur. Yəni biz burada sıxlıqları müqayisə eləsək ən böyük olan Y'dir. İkinci qaldakı sıxlıq böyükdür 3'dən. O da böyükdür 1'dən. Ya da bura 3 dediğimiz Z olsun, bu da X olsun. Ona görə də sıxlığı böyük olanın təzyiqi də çoxdur. Çünki baxsaq, hündürlük baxımından
İkinci qabında hündürlüyü 2'dir. Üçüncü qabında hündürlüyü 2'dir. Hündürlükler eynidir. J'ler eynidir. ROJH'da yalnız sıxlıqlar fərqlənir. Yəni Z'in sıxlığı Y'dan az olduğuna göre təzyiqi de az olacak. Ona göre biz yazırıq PX beraberdir PY. İkisində təzyiq eynidir. Bunu izah elədim nəyə görə? Çünki sıxlıqlar fərqli olsa da hündürlüklər bir-birinin kompensasiyasıdır. Və X ilə Y'in təzyiqi böyükdür Z'dən. Z'in sıxlığı Y'dan az olduğuna göre hidrostatik təzyiqi de az olar. X beraber de Y büyüktü Z. B variantı. Sual. Mexaniki gücü ile alakalı aşağıdaki verilen məlumatlardan hansıları mütləq doğrudur? Eyni işi daha kısa zamanda görən daha güclüdür. Bu doğrudur. Gücü daha çok olan işi daha kısa müddətdə görər. Çox iş görən daha güclüdür. Bu deyə bilmərik. Çünki müddət məsələsi de var. Eyni müddətdə daha çox iş görən daha güclüdür. Bu da doğrudur. Cavab 1 və 3 D variantıdır. 25. Şagirdin hazırladığı termometr dəniz səviyyəsindən suyun donma temperaturunu 10x, qaynama temperaturunu isə 130x olaraq göstərir. Burada temperaturunu mənfi 10 deyil, 10x'dir. Buna əsasən şagirdin termometri havanın temperaturu 40 göstərərsə, həmin gün havanın temperaturu neçə selsidir? Biz burada keçid düsturu tapmalıyıq öncə. Suyun donma temperaturunu bilirik ki 0 selsidir. 0 selsiyə uyğun olan 10x'dir. Qaynama temperaturu 100'dür. 100 selsiyə uyğun olansa 130x'dir. 0 10'dursa, deməli biz Tx'i belə tapa bilərik. Tx bərabərdir. 1 onda 2 T selsi üstəgəl 10. Bu üstəgəl 10'u 0 olanda 10 almasından alırıq. 100, 1 onda 2 olduğunda belə tapa bilərik. Deməli 130 vurulsun. Daha doğrusu 130'u bilmirik. 100'ü bilirik. Suyun temperaturu. Deməli 100 vurulsun. X üstəgəl 10 bərabərdir 130'dur. Buradan 100x bərabərdir 120'ye. X de beraberdir 1.2. Böylece X termometri için düstur aldım. Yani Celsius'dan X'e geçmek için bu düsturu işledim. Eğer biz buradan T Celsius'ini tapsaq, T Celsius'i beraberdir. TX çıxılsın 10 bölünsün 1.2'dir. TX'i verip 40, 40'dan 10 çıxırıq, bölürük 1.2'ye. 30'u da 1.2'ye bölende cevap olur 25. C variantı. Yine qeyd edirəm, burada iki temperatur arasında əlaqə qurduq. Yəni 0 Selsiyə uyğun olan 100'dür. Burada 100 Selsiyə uyğun olan 0 Selsiyə uyğun olan 10x'dir. 100 Selsiyə uyğun olansa 130'dur. Bunları tərəf-tərəfə çıxanda 100x'i 100S vurulsun x, yəni 100 Selsiyə vurulsun x çıxılsın 10 bərabərdir 130 yaza bilərik. Daha doğrusu üstəgəl 10 bərabərdir 130'a. Üstəgəl 10'u da buradan bilirik. Çünki məsələn Fahrenheit'in düsturu belə idi. Fahrenheit bərabərdir 5'də 9 T Celsius üstəgəl 32. 0 Celsius'ini ona göre yazırdık 32 Fahrenheit. Çünki 5'də 9'u 0'a vuranda 0 verir. Üzerine ne gelirse cevap olur. Bu tip suallarda size verilen 0 Celsius'a uygun olanı həmişe ya üzerine gelir ya çıxma kimi götürür. Eğer mənfi verilseydi çıxma götürürdü. Müsbət olduğuna göre üstüne geldi. Yani yazdık ki 0'a uygun 10'du. Demek ki mütləq 10 üzerine gelecek. Suyun kaynama temperaturunun 100 olduğunu bilirik. 100 vurulsun x. X yanındaki əmsaldır. Bilmirik ne olduğunu. Üstüne 10 beraber de 130. Buradan tapdıq ki əmsalı 1.2'dir. Sonra düsturdan selsini tapdıq. Selsini de tapanda oldu. 40 çıxılsın 10 bölünsün 1.2. O da verdi 25. Sonra 26. sual. Şəkildə K ve L cisimleri her birinin yerə göstərdiyi təzyiq P'dir. Əgər cisimler üst üste koyularsa yerə göstərdiyi təzyiq neçə P olur? Öncə bunların hər birinin göstərdiyi təzyiq P'dir və sahələrinə baxsaq,
Birincinin radyusu 2 R'di, ikincinin radyusu R'di. Yani bunu S götürsem bu olacak 4S. Çünkü S beraberdi pi R kvadratı. Tercikleri beraberdi. Ona göre yazarız. MK vurulsun J bölünsün 4S beraberdi. ML vurulsun J bölünsün S. Buradan alırız ki MK beraberdi 4 ML. Yani K'nın kütlesi L'in kütlesinden 4 defa çoktur. Çünkü J'leri kısar yaparsak buradan S'leri de aparanda K L'den 4 defa çoktur. İkisini üst üste koyanda ümumi kütle MK üstte gel ML. Bunu yazacağım mesela 5 ML. Oturacağın sayısı ise 5S'ti. Buradan bölünsün 4S. ML bölünsün S'in. Yanında J de var burada. ML bölünsün S'in P olduğunu bilirik. Ona göre de yazırız 4'te 5 vurulsun P. Bize de deyir ki neçə P olar? Cevap elə 4'te 5'dir. Yani B variantı. Sualın üzerinden bir de getirəm. Yani birinci bize deyir ki təzyiqləri P'dir. Her ikisinin təzyiqi P'dir. Yani birbirine beraberdi. Ona göre təzyiqi P beraberdi. MJ bölü S düsturundan istifadə edelim. Normalde F bölünsün S'di. F'in yerine MJ yazdık. K için MK vurak J bölünsün 4S. Çünkü sahesi 4 defa çoktu. Pi R kvadratına göre. Beraberdi ML vurak J bölü S'di. Buradan J'leri ixtisar aparandan sonra aldık ki MK beraberdi 4ML'e. Ona göre kütleleri cəmin tapanda 5ML yazdı. Ve ikisinin bir yerde yarattığı təsiri 5ML vurak J, yani bir yerde təzyiq qüvvəsi bölünsün 4S yazırıq. Çünkü oturacağın sayısı 4S'dir. MLJ bölü S bize P'ni verir. Çünkü bu ile L cisminin yarattığı təzyiqdir. Bu da 4'te 5'e vuranda cevap olur. 4'te 5 P. Yani B variantı. Yedinci sual. 0 Selsiyusdakı 100 gram buzu eritmək üçün lazım olan istilik miqdarı ilə neçə gram suyun temperaturunu 40 Selsiyusu artırmaq olar? Önce biz buzu eritmək üçün sərf olunan istilik miqdarını tapmalıyıq. Q bərabərdir. L vurulsun M-dən. Burada cevabı da kalori ilə alacağın. Gramı çevirmirik. Çünkü məxrəzdə de gramdır. 100 vurulsun 80. Cevab olur 8000 kalori. Deməli 8000 kalori istilik miqdarı 100 gram buzun erimesi için lazım olan istilikdir. Diğer taraftan suyun kızması için Q beraberdi SM delta T düsturundan istifadə edirik. Biz buradan M'i tapsaq, çünkü neçə gramdır? M beraberdi Q bölünsün S delta T'ye. Kəmiyyətləri yerine yazırıq. Q'nü tapmışıq 8000, çünkü eyni kadar istilik sərf edəcəyik. Suyun xüsusi istilikdən 1 kalori bölünsün gram bölü Kelvin verilib ve temperatur değişmesi 40. Buradan ixtisar aparanda 800'ü 4'e bölük cevap olur 200. D variantı. Bu məsələnin de əsas şartında əsas hissə odur ki, bizə deyir ki, 0 Selsiyusdakı 100 gram buzu əritmək üçün sərf olan istilik. Buzun əriməsi üçün sərf olan istiliyi bu düsturdan tapdıq. L vurulsun M'dir. Ve aslında lambda M'dir. Burada L ile verildiğine göre L ile yazdım. Xüsusi erime istiliği lambda ile verilir. Lazım olan istiliği miqdarı tapdıq ki 8000 kaloridir. Sonra 8000 kalori ile suyu ne kadar 40 sayısı kızdırmak için, yani ne kadar suyu 40 sayısı artırmak olar. Buradan da M'i tapanda Q bölünsün S delta T'ni işlettik. Her ikisinde gram olduğuna göre çevirme eləmədik. Yirmi sual. Kütləsi 500 gram olan top yere paralel olarak divara 30 metre bölü saniye süratle deyip yere nəzərən paralel olarak 20 metre bölü saniye süratle geri qayıtmışdır. Divarın topa etdiyi orta təsir qüvvəsi 500 Newton olduğuna göre divarla top arasındaki təsir müddəti neçə saniye olduğunu tapın.
Biz bunu təsvir eləmək istəsək, təsəvvürləyin burada bu divardır. Top divara deyil. 30'dan divardan qayıdıb 20 ilə. Biz burada impuls dəyişməsini tapsaq, delta P-ni tapanda P2 çıxaq, P1-dir. Sadəcə burada əks istiqamətdə olduğuna görə toplanacaq, yəni impuls dəyişməsi 50'dir. Digər tərəfdən delta P-nin düsturunu bilirik ki, delta P bərabərdir F vurulsun delta T-dir. Yəni təsir müddətidir. Delta T-ni tapanda delta T bərabərdir delta P bölünsün F-ə. Delta P-ni tapsaq, delta P bərabərdir impuls dəyişməsi M vurulsun V1 üstəgəl V2. Əks istiqamətdə olduğuna görə topladım. Bir divara dəyəndə ora 30 m verib, qayıdanda da 20 m verib. Ona görə biz buradan toplayanda 50 vurulsun 0,5 kütlə 0,5 kiloqramdır. Cavab olur 25. 25 impuls dəyişməsidir. Orta qüvvə 500 Newton'dur. Burada 5'e ixtisar aparsaq %5, o da bərabərdir 20'de 1. Yəni A variantıdır. Yenə qeyd edirəm, burada kürə deyib geri qayıtdığına görə impuls dəyişməsini tapanda burada 50 deyil, 50 vurulsun M-dir. Yuxarıda da hesablamışam impuls dəyişməsi. Delta P M vuraq V1 üstəgəl V2. M 50 qram, yəni 500 kiloqramdır. Buradan kənardan yazın. Üzüşdürəm. 500 qram, yəni 0,5 kiloqramdır. Ona görə də 50-ni, yəni 20 üstəgəl 30-u vurduq 0,5-ə, cavab oldu 25. Sonra da delta T bərabər delta P bölü F-dən 25-i 500-ə böldük, cavab verdi 20-də 1. Deyib geri qayıtdığına görə impulsları topladıq. 29. Faydalı şəmsalı 80% olan su nasosu 40 kilojoul elektrik enerji sərf edərək 20 metr dərinlikdə quyudan ən çox neçə kiloqram su çıxara bilər? Öncə 40 kilojoulun nə qədəri faydalıya çevriləcək, bunu tapmalıyıq. A faydalı bərabərdir 80 vurulsun 40 bölünsün 100. Yəni 40-ın 80%-ni tapırıq qısaca. Buradan 32 kilojoul. Faydalı iş 32 kilojouldur. Sonra yazırıq MJH bərabərdir A faydalıya. Buradan da M-i tapsaq, A faydalı bölünsün JH. Yəni 32.000 kilojoul olduğuna görə belə yazdım. Bölünsün 20 vurag 10, yəni 200. 2 sıfır apardıq. 320-ni 2-yə böləndə cavab olur 160. B variantı. Ümumiyyətlə faydalı şəmsal o deməkdir ki, tam işin faydalı işə çevrilən hissəsidir. 80% olduğuna görə biz elektrik enerjisinin, yəni 40 kilojoulun 80%-ini tapdıq ki, faydalı işi 32. Sonra faydalı işi də MJH-a bərabər elədik. 30-cu sual. Diaqramda təsvir olunan hansı proses zamanı ideal qaz verilmiş istilik miqdarı yalnız onun xarici qüvvələrə qarşı gördüyü işə sərf olunur? Yəni Q bərabərdir A-ş deməkdir. Termodinamikanın birinci qanunun bu formada olması üçün delta U bərabərdir sıfır olmalıdır. Yəni daxil enerji dəyişməməlidir. Bu da izotermikdir olur. İzotermik prosesdə daxil enerji dəyişmədiyi üçün verilən istiliyin hamısı daxili görülən işə sərf olunur. Burada da izotermik proses yalnız birdən üçədir. Cavab 1, 3. Yəni B variantıdır. 31-ci sual. Sürət zaman qrafiki verilən 4 kiloqram kütləli cismin 4 saniyə müddətində gördüyü iş neçə joule-dur? Burada cismin gördüyü işdən danışırıqsa, öncə cismə təsir edən əvəzləyici qüvvəni tapmalıyıq. Yəni cismin gördüyü iş yox da, burada əvəzləyici qüvvənin gördüyü şeyi hesablayın məncə olmalıdır. Neçə oldu? Burada ikinci hissədə əvəzləyici qüvvə sıfıra bərabərdir. Yalnız biz birinci hissəyə baxacağıq. İşin düsturunu yazsaq, A bərabərdir, F vurulsun, S-dir. Öncə S-i tapsaq, S-i fiqurun sayəsi ilə tapırıq. 3 bucaqdır, 6 vur 2 böl 2, bu da bərabərdir 6 metr. Qüvvəni tapanda A bərabərdir
V çıxaq V sıfır böl T. Başlangıç sürət sıfır oldu ona göre. 6'ını 2'ye bölürük. 3 F de beraberdi MA. 3 vurulsun 4 beraberdi 12. Əvəzləyici qüvvə 12'dir. Yer değişmesi 6'dır. Vururuq cevap olur 72. Və yaxud da ki, bilirik ki, görülən kinetik enerjinin dəyişməsidir. Burada da başlanğıc sıfır olduğuna göre A bərabərdir. MV kvadratı bölünsün 2'dir. Kəmiyyətləri yerine yazsaq 4 vurulsun. Son sürəti 6'dır. 6'nın kvadratı 36 bölü 2. 2'ni de 36'ya vuran da cevap olur 72. Burada əvəzləyici qüvvənin gördüyü işi deyir. Çünki ikinci hissədə bərabər sürətlidir. Orada əvəzləyici qüvvə iş görməz. Cevap oldu 72. Yebəndi. 32. Eyni bölməli müstəvi səth üzərində olan K ile M vektorları şəkildəki kimidir? Bu vektorların əvəzləyici şəkildəki vektorlardan hansıdır? Bu tip vektorların əvəzləyicisini tapmaq üçün hər birinin proyeksiyasını tapmalıyıq. Məsələn, K ilə başlayaq. K'nın x-ox üzrə proyeksiyası, yəni burada Kx yazıram, 2'dir. K'nın y-ox üzrə proyeksiyası isə 1 damadır. Diqqət edin, yuxarıyadır. Ona görə ikisini də müsbət götürürük. Sonra M'ə baxırıq. M'in x-ox üzrə proyeksiyası mənfi 2'dir. Çünki x-oxun əksinədir. Bilirsiniz ki, x-oxu sağ tərəfə yönəlir. Y-oxu da yuxarı. Hansı oxlarla eyni olarsa proyeksiyasını müsbət götürürük. Oxların əksin olduqda isə proyeksiyasını mənfi götürürük. Məsələn, K'da hər ikisi oxlarla eyni olduğuna görə müsbət oldu. Amma M'de X'i mənfi 2'dir. Çünki əksinə gedir. Y'i isə müsbət 2'dir. Sonra L'e baxsaq. LX. Buradan baxırıq. X-ox üzrə proyeksiyası 1 damadır və müsbətdir. LY isə Y-oxunun əksinədir. Yəni mənfi 2'dir. X'leri öz arasında topluyoruz. 2 üstəgəl mənfi 2 üstəgəl 1. Deməli, F əvəzləyici ya da ki, K əvəzləyici olsun, hər neyse əvəzləyicinin X'i olacaq 1. Y'leri öz arasında toplasaq, Y'ler 1, üstə 2 gəlirik 3 ve 2 çıxırıq, bu da verir 1. F əvəzləyici Y'lə bərabərdir 1. Onda cevap olur 3 vektoru. Çünkü 3 vektoruna baksanız, 3 vektorunun başka renkte götürüm. X'i de bir damadı, Y'i de bir damadı. Cevap olur 3. C variantı. Bu tip suallar əvəzləyici qüvvənin tapılmağında size lazım olacak. Her qüvvəni ayrı-ayrı proyeksiyaya ayırın, oxlar üzrə X'in, Y'in. Sonra əvəzləyicini tapanda X'leri öz arasında toplayın. Çünkü F əvəzləyici X demək, Kx, üstəgəl Lx, üstəgəl Mx deməkdir. X'ləri öz arasında topladıq, cavabı aldıq 1. F əvəzləyici Y tapanda isə F əvəzləyici Y deməli Ky, Lx, üstəgəl Lx. Deməli Lx'dir. X'leri öz arasında, Y'leri de öz arasında topluyoruz. Ve sonda tapdığımız 1, 1 olduğuna göre biz götürdük 3'ü. Yani hem x'i 1'di hem de y'di. 33. Hidravlik presin porsiyonlarının radiusları R ve 2R'dir. Çekisi 120 N olan cismi F güvəsiyle tarazlıqda saxlanan mümkündür. F güvəsi neçə N'dur? Biz R'e göre sahəni tapsaq, deməli S1 bərabərdir PR kvadratıdır. S2 bərabərdir 4 PR kvadratıdır. Yəni 4 dəfə çoxdur. Əgər sahəsi 4 dəfə çoxdursa, deməli qüvvəsi də 4 dəfə çoxdur. Onda yazırıq F bölünsün 120 bərabərdir S bölünsün 4 isə. Bu S-lər gedəndə buradan alırıq 4F bərabərdir 120-yə. F də bərabərdir 120-ni 4-ə bölürük 30 N. Ümumiyyətcə hidravlik maşının iş prinsipi Pascal qanunu əsaslanır. Yəni qüvvədə də sahələr nisbəti dəfə qazanc verir. F ilə S düz mütənasibdir. Buna görə F bölünsün P bərabərdir S bölünsün 4 S yazdım. Yəni birincinin sahəsi S-dirsə, ikincinin sahəsi 4 S-dir. Çünki radius 2 dəfə çoxdur.
Bu nisbətdən də tapdıq ki, F bərabərdir 30 Newton'a. Bir saniye burada. Burada digər təsirlər nəzərə alınmır. Çəkisi 120 Nm olan cisim F kvadrat tarazlıqda saxlanılır. 120-ni də 4-ə böləndə 30 düşür. Ola bilər ki, bunun cavabında səhvlik var. Çünki burada ekstra bir sual deyil, çox asan sualdır. Qüvvə ilə sahə düz mütənasibdir. Sahəsi böyük olanın qüvvəsi də böyükdür. Otuz sual. 2M, M və 3M kütlələri X, Y, Z cisimləri şəkildəki kimi F, 2F və 3F qüvvələri təsir etdikdə cisimlər sükunətdə qalırlar. Burada sükunətdə qalırlar məsələsində diqqət edin. Cisimlər sükunətdə qalırlar. Yəni, bunlara təsir edən sükunət sürtünməsidir. Buna sizin cisimlərə təsir edən sürtünmə qüvvələr arasındakı münasibəti təyin edin. Ümumiyyətcə, sükunət sürtünmə qüvvəsi hər zaman dartı qüvvəsinə bərabərdir və kütlədən asılı deyil. Bu səbəbdən də F, Z, 3F olduğuna görə böyükdür. F, Y-dən, o da böyükdür. F, X-dən. Çünki sükunət sürtünmə qüvvəsi F dartı ilə tarazlaşır. Hansında dartı çoxdursa, onun sükunət sürtünmə qüvvəsi də daha çoxdur. Z böyükdür Y-dən, o da böyükdür. Deməli, X-dən C variantı. Kütlənin heç bir önəmi yoxdur. otuz beşinci sual. Çəkisi 60 Newton olan yük gərilmə qüvvəsi T1 və T2 olan iplərdə tarazlıqdadır. T1, T2 qüvvələrini təyin edin. Burada çəki verib 60. Buradan 60-ı paralel olaraq yuxarı köçürsək və buradan sinüs alfanı tapanda sinüs 37 dərəcə bərabərdir. 60 bölünsün, yəni qarşıdakı katet bölünsün, hipotenuzdur. T1-dir. Buradan T1-i tapanda T1 bərabərdir. 60 bölünsün. Sinüs 37, sinüs 37 0,6'dır. 60'ı da 0,6'ya bölürük. Cevap olur 100 Newton. Yani T1 100 Newton oldu. T2'ni tapanda ise artık bu da vektorları köçürme şartına göre. Buradan bakırıq. T2 bu tərəfədir. P belədir. T1 de bunların tənbölənidir. Yani yaza bilərik ki, T1'in kvadratı bərabərdir. T2'nin kvadratı üstəgəl P kvadratına. P çəkidir. Və buradan T2-ni tapanda T2 bərabərdir kök altda T1-in kvadratı çıxılsın P kvadratı. T1-i tapmışıq 100, 100-ün kvadratı 10.000, çıxılsın 60-ın kvadratı 3600. Cavab alınır kök altda 6400, bu da verir 80. Yəni T2 bərabərdir 80 Newton-a. T1-i bu ifadədən tapdıq. Çünki P bərabərdir. T1 vuraq sinüs alfadır. Qarşıdakı katetdir. Buradan tapdıq ki, T1 100 Newton'dur. T2-ni də tapanda Pifaqor teoreminə görə, çünki T2 ilə P-nin kök altında kvadratları cəmi bizə ya da kvadratları cəmi T1-in kvadratını verir. Buradan da T2-ni tapdıq ki, 80'dir. Cavab 100 və 80. D variantıdır. 36. Sabit qüvvə ilə dartılan 1 kiloqram kütləli arabacıq 3 kiloqram kütləli yük qoyularsa təcili necə dəyişər? Normal başlanğıcda təcili tapsaq A1 bərabərdir F bölünsün. F bölünsün 1-dir. A2-ni tapanda F bölünsün 3 + 1. Yəni F bölünsün 4. Kütlə 4 dəfə artdığına görə təcil də 4 dəfə azalar. Çünki qüvvə sabitdirsə təcil kütlə ilə tərs mütənasibdir. D variantı. 37. 20 metr hündürlükdən düşən kütləsi 1 kiloqram olan cisim yerə dəyən anda sürəti 18 olmuşdur. Müqavimət qüvvəsinin işinin qiyməti neçə joule-dur? Başlanğıcda cismin enerjisini tapsaq, yəni Y tam bərabərdir. Bura Y1 yazıram. Başlanğıcda tam enerjidir. MJ H-dır. 20 vurulsun, 10 vurulsun, 1. Yəni 200 joule enerjisi var. Sondakı enerjisini tapsaq, Y2 bərabərdir. M V kvadratı bölünsün 2-dir.
Çünkü sonda cisim yalnız kinetik enerjiye mal işti. Yere dayanan anda. Potansiyel enerjisi sıfırdı. Bu da tam enerjiydi. Kütlesi 1 kilogramdı. Vurulsun. Sürati yere dayanan anda sürati 18'di. 18'in kvadratı 324 bölünsün 2. 324'ü de 2'ye bölürük. Cevap olur 162. Ve itirilen enerji mukavemetin işidir. Ona göre de A beraberdi. Y1 çıxılsın. Y2 yazırıq. 200'den çıxırıq 162'sin. Cevap olur 38 joule. Yani mukavemet qüvvəsinin işi 38 joule'a beraberdir. Ümumiyyətlə, mukavemet ve sürtünmənin işini tapmaq için enerjiler fərqini tapırsınız. Yani sondaki başlanıştaki enerjiden sondaki enerjini çıxırsınız. Bunu başka bir üsulla da həll edə bilərdik. Yani yere çatma 18 ile çatıbsa təcilini tapardıq. Sonra təcilə görə mukavemet qüvvəsini tapıb 20'ye vuraraq da hesablaya ama en yaxşısı elə enerjinin saxlanma qanunudur. Yani başlanıştaki tam enerjini tapdıq. Bilirik ki, tam enerji başlanıştaki potensial enerjiye beraberdir. Çünkü cisim serbest düşür. MCH'dır. 200 joule başlanıştaki enerjidir. Sondaki enerji 162'dir. İtirilen 38'dir. Bu da mukavemete karşı görülen işdir. 38. Verilmiş kütləli ideal gaz eyni kadar istilik miqdarı. Deməli, eyni kadar istilik miqdarı aldıqda hansı prosesdə daha çox iş görər? Bir saniye. Deməli, daha çox iş görməsi üçün termodinamikanın birinci qanunu Q bərabərdir H-şərtini ödəməlidir. Yəni, delta U bərabərdir sıfır şərtini ödəməlidir. Bunu da bilirik ki, bu izotermik prosesdir. Çünki izotermikdə daxil enerji dəyişmədiyinə görə verilən istiliyin hamısı görülən işə sərf olunur. Ona görə cavab A variantıdır, izotermik genişlənmə. İzobarda 40% görülən işə sərf olunur. Ona görə izobar olanları artırıq. İzoxorda isə ümumiyyətlə iş görülə bilməz. 39. Düz xəttlər ikiyədən cismin koordinatın zamandan asılı qrafiki verilmişdir. Buna əsasən 0,5 saniyə zaman aralığında cismin yer dəyişmə görə orta sürəti neçə metr bölü saniyədir? Öncə yer dəyişməni tapsaq. Yer dəyişməni tapanda bu son koordinatdan başlanıcı çıxırıq. Baxırıq buradan. Son koordinat, yəni hərəkətin sonundakı koordinat sıfırdır. X-ox üzərindən baxsaq. Buna görə sıfır çıxılsın 40. Cavab elə mənfi 40 olur. Yer dəyişməsi. Yer dəyişmə görə orta sürət tapanda V orta bərabərdir. S yer dəyişmə bölü T-dir. Mənfi 40-ı da bölürük 5-ə. Çünki 5 saniyə sərf edib. Cavab olur 8 metr bölü saniyə. Burada mənfi 8 metr bölü saniyə. Çünki əks tərəfə gedir. Mənfi 40-ı da 5-ə böləndə mənfi 8 olur. Yoldan fərqli olaraq yer dəyişmə mənfi ola bilər. 40-cı sual. Hansı proses ideal qaz molekullarının orta kinetik enerjisi artır? Orta kinetik enerjinin düsturunu yazsaq, Y kinetik bərabərdir. 2 də 3 KT-dir. Yəni, yalnız temperaturdan asılıdır. Elə proses götürməliyik ki, orada temperatur artsın. Məsələn, izotermik genişlənmədə arta bilməz. Çünki izotermik genişlənmədə temperatur sabitdir. Temperatur sabit isə Y kinetik də bərabərdir, konstantdır. Bu ola bilməz. Sonra adiabat genişlənmədə də ola bilməz. Çünki adiabat genişlənmədə Q bərabərdir, sıfırdır. Genişlənirsə, həcm artırsa, qaz müsbət iş görür və belə olanda daxili enerji azalır. Temperatur azalır. Kinetik enerji azalır. Adiabat genişlənmədə bütün kəmiyyətlər azalırdı. Bir tək izobar qızmada, buradan da görürük qızma deyir, temperatur artır. Temperatur artdığına görə orta kinetik enerji də artır. Çünki molekulların orta kinetik enerjisi yalnız temperaturdan asılıdır. Düsturu 2 də 3 KT-dir. Hansı prosesdə temperatur artırsa artır, temperatur azaldıqda isə azalır. Beləcə, müəllim hazırlıq mərkəzinin, yəni müəllimlərin hazırlıq mərkəzi MHM-nin hazırladığı ikinci sınava aid 40 sualın izahını verdim.
Biraz səhhətimlə bağlı problem olduğuna görə videonun bəzi hissələrində problemlər ola bilər. Yəni öksürək falan eşidə bilərsiniz. Buna görə üzr istəyirəm. Hər birinizə uğurlar arzu edirəm. Daha çox testlər sizdə varsa, yəni bu tip və yaxud da ki, qəbul tipli testlər varsa, mənə göndərib göndərə bilərsiniz. Əgər uyğun olsa, izahını sizinlə paylaşaram. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.